Namaz İnsan. Axirə, ay balam, siz Zamanov buyurur, ay canım, burada nə gəzirsiniz? Burada bəyəm namazdan, axirətdən söhbət gedir. Gedin onun, yolunuz açıq olsun, o dünyada gedin, istəyirsiniz haqq hesabınızı verin, istəyirsiniz o qəbir əzabından yalvarın Allah sizi qutarsın. Burada qəbirdən söhbət getmir. Burada cənnət abu havası var. Bize yeni dünya kurulur, biz de onu yaşayacağız. Vəssalam. Bəli. Həqiqətən həm də ki heç cürə sən insanı dəyişə bilməzsən. Yo, biz heç Ta kimi o özü dəyişmirik, heç kimdən də söz almırıq. Biz burada fikir özü saxlayırıq. istəməyənə O sən qədər. istəsən də istəməsən də bu fikirlər sənin qəlbinə axır. Bedava, pulsuz. Gedir hamısı qəlbinə. Bir gün bax görürsən 3 ildir bu adama mən deyirəm, mənə çatmır deyir. Mən yox, mən. Axırda gəldi mi etirafa? Bax siz də gələcəksiniz. Hamınız bu qapıdan hələ ki bu millət üçündür. Bütün dünya bu süfrədən dadacaq. Qulağınıza sırğı eləyin. Bu mənim istəyim deyil. Bu Allahın yoludur. Necə qəbul edirsiniz, elə də fikrinizdə qalın. Vəssalam.